şimdi orada. Allah yetti mi adamın içinde oynayacağım ben? Sabah töreyi almaya da gelmeyeceğim Çox sağ ol, durayım. Gözlə. Şalını get bağla tez. Biraz cəld ol. Biraz tez ol. Mən dilən gərək Abi gedib boşanam. şalsız Ya. Allah şalı mən hardan tapım? Şalı mənə bir dənə şal verə bilərsən? Şalına gəzir bizi kimi adamın evində. Bambalı, əlbi götənizə Ala. tıxatmaz. Ala. Ala Ver. Az o nədir o? Az o laf ne sürüyoruz Bağla bağla. Bağla. Qəşəkdir. Yaxşı. Ala. Ver. Bambalı. Toy bağlayayım. Bir dənə qoy da o ən səliqəli mahnısını. Nə Ən qoymuş Allah? səliqəli mahnısını. Gözlə mən qoyacağam. Allah eləsin qoy ki Geçen oynaya gün qoyacağam gözlə. bilim. Anlamadım sen. Nə qoyacaq? Azı çox oynamalı qoyacaq onu qoyursan sən.